Hərbi əməliyyatların bitməsindən və bölgədə Rusiya sülh məramlarının əməliyyatının başlamasından bəri Dağlıq Qarabağda ilk dəfə atəşkəs pozulub. Bu barədə Rusiya Müdafiə Nazirliyinin açıqlamasında deyilir. Rusiya sülh məramlı qüvvələri kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. 23 müşahidə məntəqəsində Rusiya sülh məramları gecə-gündüz vəziyyəti izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edir. 11 dekabrda Hadrut bölgəsində atəşkəs rejiminin pozulması hadisəsi qeydə alınıb deyə açıqlamada deyilir.